Hanım yakışlar dedi. Hanım yakışlar dedi. Preştere. Tüm Müslümanları, dünyada olan, tüm azad seven insanları öz esareti altında işgal edip özüne teslim edemezsin. Lanet olsun o zalimleri ki insanların azadlığını bozurlar. İnsanların rahatlığını bozurlar. Çağları katli ettirirler. Körpeleri arasında atacın koyurlar. Lanet olsun o zalimleri. Amin, amin, amin. Mahvolsun İslam, mahvolsun İslamizmi. Mahvolsun insanlığın düşmanı. Bırakınlar, bırakınlar. Şu birleşti bu tarafa. Ya, bu tarafa. Biz hazırız. Ölmeye de, tutulmaya da her şeye hazırız. Peki Allah da aldı yüzümüz karı olmasın. Əziz səfir izləyiciləri, hazırda biz İsrail səfirliyin önündəyik və bugün güc günüdür. Ümum dünya gücü azadlığını tələb edirlər bütün müsəlman ölkələrində olduğu kimi Azərbaycanda da bugün bir neçə dindar İsrail səfirliyi qarşısına gəlib və hazırda onlar öz etirazını bildirirlər. Siz hara aparırsınız onları? Mən? Çəkilişini yaparım. Presa. Az mı? Prez vəsiqə vəs etmir. Mənim niyə çəkdir? Mən sizə icazə vermişəm, mən çəkəcəm. İsmail sayışdı. Mənə çəkməyə icazə vermişəm. Mənim burada tədbir gedir. Siz mən təhqir eləmirəm ki. Təhqir eləmək söhbət yox. Bunu da eləşdirirsiniz. Mən niyə eləşdirirsiniz? Çox sinirləşdirirsiniz. Çəkmirəm, dayandırım. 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 Dayandırım, oturmayın. Mən burada niyə nəyəm ki, İsmail sayışdı. Saxlayın ki, gəlin siz də eləşin maşınıza, zəhmət olmasa.